Lagman ət və ət məhsulları, Layla Mebel, rekordumları, şeş qoşanı təqdim edir. Axşamınız xeyir olsun. Günün ən reytingli xəbər buraxılışı ilə mən Aytən hər birinizi salamlayıram. Dünən milli voleybol komandamızın üzvü olan Larisa Məmmədovanın toyu olub. Toyun axırında Larisanın atdığı gülü rəfiqələri yarım saat yerə düşməyə qoymamışdı. Bunun nəticəsində oğlan evi 5-0 hesabı ilə məğlub olmuşdu. Keçək növbəti xəbərimizə. Bugün cənub bölgələrinin birində qəsəbə sakinləri etiraz aksiyası keçirmişdi. Hadisə yerindən xüsusi müxbirimiz Qılam Xaricadədir. Aytən, hal-hazırda biz burada bilmirik nə baş verir, biz nə donadı, şey eləyirik, yaxınlaşırıq sakinlərə, görək burada nə baş verir. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Hələ axşam olmayıb, amma nə baş verir burada, bilmək istəyirik. Heç nə baş vermir. Gözləyirik ki, bir şey baş versin, baş verir. İndi etmir. Namirin baş vermir daha. Mən özüm də gözləyirəm. 2 ildir çıxıram bu küçəyə. Bir şey baş versin, baş vermir. Vallahi baş vermir. Belə şey olur. Elədir, hər gün elədir. Nə vaxta kimi biz belə şeylə yaşayacağıq? Heç nə baş vermir. Hələ bu ki, baba bu kişi. Gətirdim maşınla qoyunu vurdu. Qoyunun sahibi də Rusiyada yaşayır. Orada yaşayır. Dedi, gəlib onu, mən yırtaram onun qarnını. Bilmirəm nə oldu, deportasiya elədilər, nə elədilər, gəlib çıxmadı, indiyə kimi də, bax, üstündə salamat qalıb burdan. Yəni, heç də baş vermədi. Yəni, gəlib onu yurtsaydı, yəni bir şey baş verərdi də. Maraqlı olardı. Baş vermədi belə. Nə vaxta kimi, mən dözə bilmirəm, mən dözə bilmirəm ki, nə vaxta kimi, acı dözərim. Dinlənin də sizdə. Avara qalmış olur, hər gün bayaq çıxırıq, belə küsəyə hamımız. Çıxırıq ki, görə bəlkə böyük nəsə baş verdik. Heç də baş vermir. Baş vermir? Heç də. O gün mən bilə-bilə getdim bələdiyəyə, icra hakimiyyətinə, ikisinə də dəydim. Yəni, getdim yalandan deyəm ki, burada qanunsuz tikililər zətlər var. Yəni də belə bir şey ki, gəlsinlər kimisi hasarın söksünlər, nəsə bir tərpəniş olsun da, nəsə baş versin. Hələ maraqlı olsun da, yəni söksünlər. Nə gəldilər, nə söktülər, heç nə də olmadı. Biz də qaldıq yenə avara, həmin günü hamımız çıxmışdıq bayrə, yenə heç nə baş vermədi. Bir də getdim, dedim ki, nə olar, heç olmuşsun bu bəlada, bu dərddə bizə bir dəstək olun, bizə bir dəstək verin. Dəstək verdilər mi sizə? Verdilər, bax, 2 dənə dəstək verdilər, dedilər ki, gedin, hələ bir başımızı qaçın, nəsə baş verər. Hə, o dəstək verdilər. O dəstəklə nə eləmək olar? Heç nə, saxlayın onu, saxlayın onu hərəldə. Mən burada qoyun görürəm, amma əziz bizi izləyənlər, yəni, qoyunun sahibinə şey eləyəcəm, yəni soracaqam ki, bu qoyunu niyə çıxardı bəs bu aksiyaya, buyurun. Nə, bu qoyun burada təkdə, burada bir dənə qoyun var, onu səkəyərəm, başım olam. Yəni, bizə, bəd çəkirsiniz, yəni, gedin çatdırın, məlumat verin hamıya ki, yəni, necə olur ki, bu insanlara yazığınız gəlmir, özünüz bilərik. Bu heyvana çıxımızda yazığınız gəlmir. Hada? Yəni, bu heyvan, mən bunu qurban deyəndə, bu quzu idi. Deyirdim, ey Allah, bir dənə bir şey baş versin ki, mən bunu kəsim. Amma bu böyüdə artıq bir uşağa qurbana yaramayacaq bu. Yəni, bunu kəsmək istəyirəm mən. Nəsə baş versin. Nəsə maralı bir hadisa baş versin. O gün qoyun özlə dilə gəlib ki, yəni, mənə deyir ki, Ağa Tahir, Bu da sizi tanıyır, hə? Gələ, baş vermir. Ağa Tahir, gəlir, boş-boş gəlib gedirik, amma heç də baş vermir. Vermir, da mənə deyir, yoruşaq. Hətta görürsünüz, burada heyvanlar da narazıdırlar, kişi eləyirlərdən. Heyvanlar da görürsünüz ki, burada heç nə baş vermədiyindən çox əsəb edilər. Qardaş, bura bax. Bura bax. Bura bax. Nəsə baş verir? Gördünüz? Heç nə? Heç nə gördünüz? Nə oldu ki? Heç nə baş verir? Heç nə baş verir? Baş verir? Amma heç nə baş verir? Heç nə baş verir? Burada hamımız gözləyir ki... Belədir bax, həmişə belədir. Vallah bezmişik biz.
billah bezmişəm. Yəni başqa məhəllələrdə olsun. Başqa məhəllələrdə olsaydı o hadisə vardı. Orda nəsə baş verəcəydi. Baş verəcək ki, baş verməyəcək. Mən görəm hamı bu narazılığa qoşulur. Aytən, biz bu məhəllədən ayrılırıq və tezliklə arzu eləyirik ki, şey olsun bu məhəllədə bir partlayış mı deyim, bir nə bilim nəsə olsun ki, burada bir-birini vursunlar mı deyim, döysünlər mi deyim. Allah o Rusiyadakı qardaşın qapısını açsın ki, gəlsin. O da bəli, yoldaşı sağlasın ki, burada nəsə bir maraqlı hadisə baş verir. Maraqlı hadisə baş vermə ümidi ilə burdan aralaşırıq. Baş versin bu qurban ətini yeyə də. Mən də nə edim də qov, mən özüm öldürürəm burada kimisə. Qardaş, nə edim də Salam. Salam. Bəli, buyurun. Nə olub, Bay Əfi? Niyə belə agresiv qarşılayırsan ki, məni? Buyurun, xanım, nə lazımdır sizə? Nə, mən istirahat üçün otaq istəyirdim də. Otaq. 120 manata lüks otağımız var, 80 manata da standart. Buyurun. Yox, o keçən dəfəki kimi dincəlmək istəyirdim də. Elə ləzzət eləmişdim, mamacanım. Nə danışırsan? Keçən dəfəki kimi? Dur. Az. Sən bilirsən, sən keçən dəfəki istirahətin mən necə baha başa gəldi? Mini bar, basseyn, spa, restoran. 6 aydır mən əmək haqqı üzrə həsəd qalmışam, ancaq borc verəm, əmə? Mənə lazım idi, sən ərimlə gəlib burada şeylənəsən, hə? Olmadmı da, Əfi, dəhşət səni, elə bir nəsə böyük bir şey olub. Mən keçən dəfə burdan gedəndə, Badruşkama o qədər təriflədim ki, buranı. Mənə qayıtı dedi ki, Nuruş, gələn dəfə gedəndə, mən də barda özünlə. Neyəsilə alınmırsa, don, başqa yerə gedərik də. Mənə bax. Nə Badruşka? Harada sən o Badruşkan? Gülüm. Nuruş, o dediğin qəmzəli yanağın batan krasavçıq budur. Krasavçıq aləmdir ya, o zaman. Bax, bu başqa məsələ. Yoxsa, ərim buradan gəldi, nə bilim, o biri buradan gəldi. Həyatdan çıxar da olur. Buna görə də mən sizə 3 gün, 3 gün nədir? Bir həftəlik qonağımsınız burada. Oh. Nə danışırsınız? Adınız? Gülüş. Soyadınız? Əliydi. Buyurun. Bir həftə istirahat edin. Oh. Bütün xidmətlər də daxil. Ürəksən, ürək. Onu güzələ bildim, sarafat edirəm. Azik lan, qafarik əşdəndə çox qatı şey ki. Azik, qafarik! Ne yürsən? Qafarik, bu dəfə bir həftə. Bir həftə, gəl mənim qucu qucuma gəl. Ha, indiki zamanədə buna hər oğlan eləməz. Şəlləmək bazara qardaşımızın şərəfinə. Gedək bazara getdi. Səhərə zaptırıb. Mən vırırdım da axın bunu da. Nə vurmağa gəyib onu? Nə oldu ədə? Bu boydana meşədə bir dənə quşdan, heyvandan heç olmasa nəsə tuta bildiniz, vura bildiniz? Danışırsan, elə bilsən asaddır. Deməyəsən bana. Ay qız, narahat olma. Nə yaxşı ki, mən bunlara ümid olmamışam. Evdən çıxanda flagman kalbasalarından götürmüşəm, ac qalmayacaq. Allah köməyin olsun, Allah köməyin olsun. Nədir? Acımısınız?
edərim. Nuş olsun. Flagman ət məhsullarının keşidi böyükdür. Əla. Nuş. Kürə sosisləri, toyuq kalbasaları, pəhriz, həvəskar, lübitiski, doktorski, sarımsaqlı hissə verilmiş təbii üzlüklü ipli servilatdan. Flagman bizi bağlayan dağdır. Danış görüm. Rəis, birinci işçilərin arasına girdim. Sonra nə oldu? Əlimə götürdüm bıçağı, girdim onlara. Onu götürüb başladım dərisini soymağa. Xırda onu doğramağa. Sən dəlisən, sonra nə inədin? Vəhşicəsinə yedim. Nə inədin? Yedim. Göstər görüm. Flagman bizi bağlayan da. Bu hana var. Salam qardaş. Salam əleykum. Nə var, nöyrətərsən? Sağ ol qardaş, nə olur? Xotdan burada. Zibil xotdan mı? Konkret xotdan. Hələ bura sarı baxın. Saxla, saxla, saxla. Hə. Nədən olar? Səhərdən belə yer var. Tərpədən bir onu yeyir. Birində vur baxım. Yaxşı, yaxşı, yaxşı. Statırı da yandırarsan. Maşın çoxdur amma, indi baxamayacam. Ha, nə oldu da, nətər eləyə bəs? Belə eləyə də, sabah gətir, sabah günorta gətir. Sabah? Qəşək bir dənə əl gəzdirim bu maşına. Necə də? Saat kimi xoddansın, sabah 2 üçün gəl. Yaxşı? Ya. Oldu. İlkidirlər, hey! Əl parusun, əl altıları, Oğuz elinin üzrə başçısından sizə salam var. Eşq olsun Oğuz elinin igid oğlanlarına. Nə buyurursan bizə? İgidlər, 40 incəbel xanımla, xatınla, getdi dağ açdım, getdi dərə keçdim, atımın nalı yeyilib, mənə kömək. Ey igid, sənin əl atının nalları yüz ində getdi giyilməz. Düz get, yetdi təpə, çay keç. Öz yarına qovuşacaqsan. Allah sizdən razı olsun. Lazım olsa, Bamsı Beyrək, qulluğunuz da hazır olsun. Sağ ol, Bamsı Beyrək. Usta, bu kim bu? Hala bizdə o dəmirsi İsmail yox idi. Onun qardaşı da başına danqıra tüsənən sonra belə. Bunu röhtdür, böyük üstünü göstərir. Hala yox, dəymə kişi. Ya? Görmürsən, üstündə qılıncla zadla gəzir. Nəysə, gəl, bunu bilən görə neyin edir ya. Yaxşı yolu verdin amma onu. Flagman ət və ət məhsulları Layla Mebel rekord tumlarının sponsorluğu ilə Şeşqoşa davam edəcək. Flagman ət və ət məhsulları Layla Mebel rekord tumlarının sponsorluğu ilə Şeşqoşa davam edir. Xanım qız, nə qulluq edeyim sizə? Çox sağ olun. Heç nə lazımdır, cavan oğlan. Bax, bu sözlə çox şey itirdiniz, xanım qız. Niyə? Çünki bu restoran sahibi mənəm də, yəni bilənlər bilir. Onda icazə verin sizə atam deyim, atam. Atam niyə? Çünki bu restoran mənim atamındır. Nə qulluq eləyim sənə, atam? Evet.
Birisi xanım, mən məşqə tələsirəm, biraz onun üçün. Abi, cəmaat oturub bir yaxınlaşın, bir soruşun nə lazımdır, nə lazımdır. Mən gecikirəm axı məşqə. Biz məşqə gecikməsəydim, istəyirəm. Çox şükür, axı kürəyim istəyən bir mebeli tapdım da. Harada deyə bu satıcı gəlsin, ünvanı götürsün, göndərsin də day evimə də. Alın, çəkildir. Bağışlayın, istəyirəm xanım, siz hansı mebildə danışırsınız? Bu mebeli götürürəm də. A, bunu mən indi götürdüm də. Əladır məncə də. Necə götürə bilərsən ki bunu, mən dünənləri behini vermişəm. Əzim, siz dünən beh verib almışsınız. Mən də bugün nəqd pul verdim, götürdüm də. Ay, bacı, necə ala bilərsən, dünən behini vermişəm, dünənləri mənim mebelimi evimə göndərəcəklər. Hanım, nöşiş dənirsiniz, siz dünən pul verib beh vermişsiniz, mən də bugün nəqd göstərdim. Ay, bacı, ay xanımlar, narahat olmuyor. Layla mebel də hər çeşitlər istədiyiniz qədər var. Bir də ki, rahat olun. Bütün yay boyu Layla mebel də həm nə, həm kreditə aldığınız bütün mebellərə 40% dək indirimlərimiz var. Hazır, yay boyudur, ha, gördüm. Mənim onu da siz alın. Yox, qurban sizə. Buyurun, inciyərim siz götürün. Danışmırsan, qardaş, mən bunun pulunu vermişəm. Mən bunu götürüb aparmışam. Vermişsən, üstündə adın yazdırmamısan ki, qardaş, mən görmüşəm, indi alıram da. Oy, bu interes adamsın, necə, nətən alıram? Layla mebel. Gəl bir dənə bunu şeylə. Mən götürürəm bunu, heç nə pul var. Layla mebel. Bütün növ mebellərə 2 il müddətində kredit. Bank xərcləri olmadan tək şəxsiyyət vəsiqəsi ilə yerində kreditləşdirmə. Və üstəlik faizsiz kredit kampaniyası. İstədiyiniz mebeli seçin. 6 ay müddətində faizsiz kreditlə ödəyin. Layla mebel. Məqsədimiz rahatlığınızdır. Hanı bax bu? Hanı bu? Mən özüm axtarasıydım, sən neyin edin bələt? Ha? Ay, gid az bəhli! Ay, heç nə üçün narahat olmayın, buradayım mən. İllim milim izləyirəm sizi. Bax, bu xəritənin sayəsində biz bugün yolu tapacaq, narahat olmayın. Avstraliyanın xəritəsi ilə, ha? Belə deyəm da, elə bir sinema kimi qurulur baxır da. Ay, qurban olum. Bəs yaxşı, necə olur ki, mən Moskva metrosunun xəritəsindən gedib öz evimizi tapa bilirəm. İndi Avstraliyanın xəritəsindən gedib yolu tapa bilməyəcəm, hə? Tap necə olur bu? Tap. Hələ buna bax. Hələ bu üstünə bax sən. Ona heç olmasa bir qurtdan vur, yet, acından öldü bax mən. Ay müdür, mən onlara vura bilmərəmi? Onlar qırmızı kitaba düşür. Burada? Bəli. Sən də düşəsən qırmızı kitaba. Tələsmə. Səntimiz bax belə. Bilirsən niyə? Niyə? Bilirsən ki? Çünki sən də yeganə ovçusan, hansı ki indiyənə kimi bir dənə də olsun, heyvan vurmayıb. Ona görə də sən düşəsən qırmızı. Ay, mənim günümə saatıma baxaq ki, mən bu gözəl gündə, bu ad günümdə gör küçələrdə meyillənirəm. Ad günümdə? Ooo, müdür? Ad günüzdür. Bəli. Happy birthday to you. Happy birthday. Təbrik edirik. Bəh, bəh. Neçə yaşınız oldu? 50. 50. Bir dənə də 50 olsaydım. Yəni 50 yaşım oldu. 50 yaşım oldu, ha. Heç narahat olmayın, Güdaz müəllim. Mən hər zaman hər şeyə hazırlıqlı adamam. Ad gününün bütün tədarikləri burada. Harada? Sən zanı qoy bu Avstraliyanın xəritəsini bir tərəfə. Görüm nə var orada. Bu bir. Aha, bildim. Bunun üstündə əti doğrayacaq. Aha. Gör, unvasa quta verim sənə. Bunu axırda. Bu axıra, axıra. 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 Gör, görüm. Sara. Bu heç də bundan dur. Yəndən sonra qəşəng. Ağzını sürəcək. Sürəcək. Hı? Bu. Oğul səni, axıb atlayıq, doğrayacaq. Ay, siz də var. Bundan sonra yeməyin üstündən rekordumu. Ondan sonra, bax. Görüm. Nədir? Şamlardır. Şamlar, tort. Tort. Tort şamadır. Bilirdim, tort da düzüb qoşacaqsan. Şama bax, şama. Bu nədir? Ha? Ha, deyə. Oğul sən. Yəndən sonra başa. Təmizdir. Şah! Tardı. Hala bir dəqiqə deyəm də, hala. Bəs ət? Ət? Ət. Ət. Nə ət? Ət verin mənə, ət nə ət? Mən ət yemək istəyirəm. Mən ət harada yedim, qardaş. Ət ovçuda olar da, daha ovçu. Ət. Aman, hər qədər ki. Bilirdim,
zarafat edirsiniz. O nədir elə? O başqa sürprizdir. Elə? Ağla yadımdan çıxdı bu. Ah, gözəldir baharın uca dağları. Baharı? Şirşirlar da. Sağla, sağla, sağla. Sağla, sağla, baharı uca dağları, sağla. Nədən yazıram da bu? Yaxşı eləsən. Babamın əl yazmaları deyim, məkədən danışam. Yey, şey, bir də bu gün nə vaxt olar? Bəli. Bu günü sən mən nə qədər gözləyirdim. Mən də gözləyirdim. Mənə bir səndə maraqlıdır. Nə? Hər şey sənə bağışlayıram, bir dənə mənə düzün de. Bu... Meşənin ortasında sən bu kalbasa nardan tapdın? Buna bal de, bal kalbasa dön. Bəs mən sənə dedim axı, mən, ay müdür, lunatikəm. Mən özümdən xəbər varmır ki, bilmirəm hara edirəm mən. Necə çıxmışamsa axşam, bir başa getmişəm flagman kalbasalarının sexinə. Allah kök ki. Gedib girmişəm skolata, oradan necə götürmüşəm bu kalbasaları. İndi istəyirəm, gedim çox sağ olu deyim onlara, deyəmirəm də. Onda bir dənə sağlıq da mən deyəm içəm. Siz kimsiz ki mənim meşəmdə mənim flagmamı yiyirsiniz, hə? Hə? Ayaq quş quşluğu ilə məndən icazəsiz bu meşədə öz başına uça bilmək. Bu kimdir? Sən kəsə! Ay, götürün badənə! Mən bir sağlıq demək istəyirəm. Deyir gün, bir ayı öz balasını öz yanına çağırıb, pəncəsini qoyur onun belinə. Deyir ki, mənə de görüm, sən güclüsən, yoxsa mən? Ay, yox, onu demişəm, onu demişəm. Qabır bu adamı. Biz üç dost meşədə yiyib içməyə getmişdik. Yiyib içən məqamda, oradan göydən, ağacdan bir yarpaq yavaş-yavaş düşdü yerə. Biri dedi ki, gəlin içək o yarpağın sağlığına. Gəlin içək. Amma saxlayalım, ay cüzələ. Bu dağ oradan dinləndi ki, elə səkkimdən elə yarpaq. Ağac olan yerdə, gəlin içək məsəbəyin sağlığına. İçdiniz? Əla ya. Əla? Əla. Aya, sizə kim icazə verib ki, məndən icazəsiz mənim meşəmdə araq içirsiniz? Durun, gəlin bəhnə! Aya, bu kimin sürfləsidir? Usta, nə oldu? Dedin, rekord altıda pul da deysəm. Heç nə çıxmadı. Ha. Görmüsən, 20 manatın 3 hissəsini çıxarmışam, 1 hissəsini çıxıram. Aha. Bob kim iş zadı yoxdur da, hə? Semizikət istəyirəm. Müdür. 20 manatın 3 dənə hissəsini çıxarmışam, biri qalıb. İcazə ver, onu da rekordunu vururum, sonra başlayar işə. Orada? Nə yaxşı. Hə, mən o rekordumların rekordunu çoxdan vurmuşam. Bax. Necədir? Tamam, get, düz iş başına. Tərpən. Aha, bir dənə də rekord. Rekord tumları hədiyələrlə dolu. Orada qaldın, Schumacher. Gələm də, hə? Yes! Bu da zancın təzə rekord. Rekorda qalsa, rekordu mən vururam, bəyatam, bax. Rekord tumları hədiyələrlə dolu. 20'lik. Ver səbət. Ha-ha!
olan olub, keçən keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Son zamanlar yaptıqlarıma baxma nə olursun. Benim aklım başımda deyil. Bura gətirən məni, səni yedən görmək həvəsi, həvəsi. Əllərimin uzaq gülüm, ümidimə üzmə mənim, mənim, mənim. Nə deyirsiniz? Mən yox deyirəm. Mən də yox deyirəm, doktor. Bəs mən nə deyirəm bir həftə? Hə? Gicdir bu, bunu bayraq bırakma olmaz. Beyləncin bayraq bırakma, bizim başımıza olmasın. Siz qəbəriniz var. Götür, götür, apar onu buradan. Apar. Baxma. O qatarın dalınca baxma. Sən bu normal xəstələr qalıbdırıcı qalın ki, gicdən dəlilərin əlində də. Bu nə istəyirsən? Rekordum orada. Rekordum. Sen maşallah rekord kurdun atın çıkan ata. Etimiz ne demek bu ata? Çok da hafta. Ay hekim, aşkalım. Kurban olun. Hekim ne kadar gelip geleceğim İmam Bey? Beni niye düzemedi yoklamışsın ha? Beni niye yola verirsin? Düz yokluğum görün ne baş verir bedenimden. Ne olur bana ha? Arkadaş ne istedin sen? Sağlamsın mı? Kardeş bana sağlamam. İlk bakıştan haram etsin ki ben sağlamam ha? Bir yokla gör ne var ne yok da. O senin o aparatların var. Ben o aparatlara inanmıyorum kardeş. Beni başka türlü yokluyorum. Neden başka türlü? Aparatı da sen salmışsın kardeş. Gösterir ki sağlamsan. Öyle bir yoklamışsın sağlamsan. Ben sen başka yönetim yok mu? Her şey inanmıyorum da sen o aparatlar var. O teknik adı. O adam bile benim içinde ne baş verir. Bana başka türlü. Beni tebabet elmiğine yokluyor. Başın üstü beni tebabet elmiğine yokluyor. Halk tebabet. Beni. Eyvallah. Eyvallah. O da var. Ne yok ki? Ne yok ki? Ne yok kardeş ne diyeyim? Birisi. Ay az. Kimliyi ne düşünüyorsun? Neden bilmedin? En azından indi birini neden muhalif edeceği? Yaz, kelle beyin travması. Yaz, nah. Yaz, yaz, yaz. Yaz, bezdim ki bunun eline. Söz deyim. Bilmem hele ki uçsuzdur, belki buna bir tane de sınır teşkil edecek. Sessizim var. Hey, ses yoktur. Sada, sada, ses. Xəzər kanalını qoş coşa, bizdə birgə olan vaxt çıxmaz boşa. Hər altıncı gün efirdə yeni tamaşa, birgələr xoşa, çünki bu şeş qoşa. Xəzər kanalını qoş coşa, bizdə birgə olan vaxt çıxmaz boşa. Hər altıncı gün efirdə yeni tamaşa, birgələr xoşa, çünki bu şeş qoşa. Şeş qoşa, çıxmaz boşa, Xəzər kanalını qoş bəldəz coşa. Şeş qoşa, çıxmaz boşa, Xəzər kanalını qoş bəldəz coşa. 1-2, 1-2, efirdədir nəxt pul Xəzər telekanalında nömrə bir şov bu Ələncəyə aç gözlərini, bax doy Bizə baxır əhmədli, yasamal vasmoy Zarafatlı xoş, təbəssümlə vaxt dolu İstəsə Ronaldo kimi oynayaq futbolu Yumur ilə tamaşaçıya vuruq bu qolu Şil zarafatında axırı bilirsən nə olur Bizi birləşdirən mavi ekran Gəncəlirik bu car şəki və nabran Hər əftənin axırı düşər sənə də qoşa Sən də gəl qoşul, gülək bir bax Geç koşa, çıkmaz boşa Xəzər kanalını koş, gel tez koşa Flagman ət və ət məhsulları Layla Mebel Rekord tumları Şeş koşanı təqdim etdi